Hamıya salamlar. Bugün sizinle qədim klassik reseptle içerisinde qatları tek sayılan kövrək, yumuşak, qaldıqca yumuşaklığını itirməyən super ləzzətli əsr şorqoğalı resepti paylaşırıq. 1 kilogram ələnmiş unun üzərinə 1 dolu çay qaşığı duz əlavə edib qatırıq. Sonra buraya ya 10 gram yaş mayanı ovub əlavə edirik və yaxud da 1 silə çay qaşığı qurmaya əlavə edirik. Apardığı qədər, yəni 650 ml ilıq suda əlavə edib, nisbətən yumuşaq xəmir yoğururuq. Xəmiri yaxşı-yaxşı yoğurmaq lazımdır ki, içərisində dövrümlər qalmasın. Nə qədər yaxşı yoğurulsa xəmir, bir o qədər tez mayalanacaq. Sadəcə un, maya, duz və sudan ibarət əsl klassik şorqoğalı xəmiri hazırdır. Şorqoğalı xəmirinin düzgün resepti belədir. Xəmirin üzərini örtüb isti bir yerə mayalamağa qoyuruq. Ardınca şorqoğalının içliyini hazırlayırıq, yəni düləni. Bakı şorqoğalının düləsinə, içliyə cızdaq da əlavə olunur. Cızdağın hazırlama qaydası bütün incəliyi ilə kanalımızda var. Linkini video açıqlama hissəsində sizinlə paylaşacağım. Cızdağı tanımayanlar, bilməyənlər həmin videonu izləyə bilərlər. Cızdağı ət maşınından keçirdirik. Ərzaqların miqdarını video açıqlama hissəsində reseptdə qeyd edəcəyim. İçliyə 70 gram kərəyağı da əlavə edəcək. Kərəyağı yumuşaqdırsa ehtiyac yoxdur. Əgər bizdəki kimi bərkdirsə, onu yumuşatmaq məqsədi ilə bir balaca əridirik, amma isinməsin. İçliyi hazırlamaq üçün onun üzərinə duz, qara istiot, cirə, rayzana, cövz rəndəliyib əlavə edirik, sarı kök, zəncəfil, əritdiyimiz kərəyağını və yaxud yumuşaq kərəyağı olsa olar və ət maşından keçirdiyimiz cızdağın yarı hissəsini əlavə edib, əlimizlə ovub qarışdırıb, içliyi hazırlayırıq. Ərzaqların dəqiq miqdarını reseptdə qeyd edəcəm. Ardınca xəmir qatlarını yağlamaq üçün yağı hazırlayırıq. Biz kərə yağına azacıq quyruq yağı da əlavə edirik. Amma bu quyruq yağı o bildiyiniz quyruq dadı gələn, ətri gələn yağ deyil. Bunu elə hazırlamışıq ki, kərə ətirlidir. Kərə yağından heç seçilmir. İstəsəniz əgər hazırlama qaydasını sizinlə də paylaşarıq. Şərhlərdə yazın görək istəyirsiniz ya yox. Qatları yağlamaq üçün əritdiyimiz yağın içərisinə çəkilmiş cızdağın qalan hissəsini sarı kök, duz, istiot, rayzana, cirə, zəncəfil əlavə edib yaxşı qatırıq. Xəmir gəldikdən sonra onu 120 qramlıq 14 hissəyə bölüb kündəliyib yığırıq. İki kündəni yaymaq üçün saxlayırıq, qalanların üzərini örtüb bir kənara qoyuruq ki, qurumasınlar. Əvvəlcə qoğalı düzəldəcəyimiz məcməyini günəbaxan yağı ilə yağlayırıq. İlk yuxanı məcməyə salıb, dartıb məcməyinin ölçüsünə çatdırırıq. Məcməyinin diametri 60 cm-dir. Və hazırladığımız ədviyyatlı yağla hər tərəfə bərabər miqdarda gələcək şəkildə nazik təbəqə şəklində yuxanı üzərini yağlayırıq. Və
Ve eyni bu qaydada qalan 13 gündəni də yayıb salıb yağlayırıq. 14-cü yuxanın üzərini də yağladıqdan sonra bunları 2 barmaq enində lentlər şəklində kəsirik. Bu lentləri istədiyimiz ölçüdə doğrayıb rulet şəklində bükürük. Sonra lentin ucunu ruletin alt hissəsinə qatlayıb bir balaca yastıladıb yığırıq. Sonra lenti qatladığımız alt hissəni əlimizlə oyuq şəklində açıb bura 2 çay qaşığı içikdən qoyub bükürük. İçlədiyimiz qoğalları yastıladıb soba listinə düzürük. Üzərlərini örtüb 10-15 dəqiqə gözlədirik ki, yer mayası alsınlar. Ondan sonra üzərlərinə yumurta sarısı çəkib, xaş-xaş və yaxud da qara çöriyotu, küncür kim nə istəyirsə, səpib əvvəlcədən isidilmiş 180 dərəcəli sobaya veririk. Qoğallarımız hazırdılar. Bu qoğalların dadı möhtəşəmdir. Qoğal deyirlər, nağıldılar. Xanımlar elə bilirlər ki, qoğalın xəmirinə qatıq, xamay, süt, yağ, yumurta əlavə edəndə daha yumşaq, ləzzətli olur. Amma elə deyil. Əksinə belə daha ləzzətli və yumşaq olur. Bu, qoğallarla bir ay qalsa da yumşaqlığını itirmir. Yup yumşaq olur. Çox ləzzətli olur. Hazırlayın. Özünüz mənun kəsəndə qatları da yəqin ki gördünüz. Necə qat-qatdır içərisi. Boyatlayandan sonra qatlar daha aydın görünür. Daha gözəldir. Yəni, mən nə deyim sizə? Özünüz hazırlayın, görün. Biz sizinlə heç vaxtı pis resip paylaşmarıq. Hər şeyin ən gözəlini sizinlə paylaşırıq. Siz də hazırlayın. Bilirəm, bizim resiplərimizlə hazırlayırsınız, razı qalırsınız. Sözləriniz bol, ruzulu, bərəkətli olsun. Hələlik.